Radyosu efirdədir. Danışır Mahaçkala, axşamınız xeyir olsun, hörmətli dinləyicilər. Dağıstan Radyosu ilə Azərbaycan dilində verilişə başlayırıq. Mikrofon qarşısında jurnalist Zöhrə Musayeva, rejissor pultu arxasında Mina xanım Mamayeva. Respublika rəhbəri Ramazan Abdullətipovun sədrliyi altında keçirilmiş antiterror komissiyasının müşavirəsində Dağıstan ərazisində nizam-intizamın və təhlükəsizliyin möhkəmlənməsi, eləcə də ictimai-siyasi vəziyyətin sabitləşdirilməsi üzrə əlavə tədbirlər müzakirə olunub. Müşavirədə Federal Təhlükəsizlik Xidmətinin, Daxili İşlər Nazirliyinin və Prokurorluğun əməkdaşları iştirak etmişlər. Rusiya Təhlükəsizlik Şurası katibinin müavini Vladimir Nazarov qeyd edib ki, hüquq mühafizə orqanlarının səyi nəticəsində terror təhlükəsini iki qat aşağı indirmək mümkün olub. Bununla belə, Şimali Qafqazda bu sıradan olan cinayətlərin 82%-i Dağıstanın payına düşür. Müşavirədə Respublikada millətlərarası münasibətlər sahəsində münaqişələrin qarşısının alınma mexanizmləri də müzakirə olunub. Dağıstan rəhbəri Respublika Hökumət sədrinin müavini vəzifəsinə Rusiya Federasiyası Baş Ədliyyə İdarəsində Moskva Hökumətinin Moskva İnzivati Yol Müfəttişliyinin rəis müavini Arsin Həsənovu təyin edib. 5-ci çağırış Respublika Xalq Yığıncağının 34-cü sessiyası fevral ayının 27-sinə müəyyən edilib. Sessiyada deputatlar 15 məsələnin, o cümlədən dövlət və bələdiyyəyə məxsus torpaq sahələrinin mənzil inşaat kooperativlərinə verilməsi haqda qanun layihəsini, Dağıstan Respublikasında barışdırıcı hakimlər barədə qanuna dəyişikliyin yeridilməsini müzakirə edəcəklər. Tədbirdə Dağıstanın Hesabat Palatasının 2013-cü il üzrə fəaliyyəti haqda hesabat, Dərbəndin 2000 illiyinin bayram edilməsinə hazırlıq barədə məlumat da dinlənəcək. Respublika hökumətində keçirilmiş müşavirədə Respublikanın inkişafı üzrə önəmli layihələrin tətbiqi məsələləri müzakirə olunub. Respublika rəhbəri və hökuməti müdiriyyətində ekspertiza və layihə idarəsinin rəhbəri Hacı Sultanov bəyan edir ki, önəmli layihələr çərçivəsində tətbiq edilən konkret tədbirlərə nəzarət Respublikanın icra edici hakimiyyət orqanları rəhbərlərinin müavinlərinə təhkim olunacaq. Dağıstan Yazıçılar İttifaqında milli dillərin qorunub saxlanması ilə bağlı məsələ diqqət mərkəzində durub. Tədbirə Sakalyonuq jurnalının abunəçiləri də dəvət olunmuşdu. Çıxış edənlər qeyd etdilər ki, son illər jurnala maraq artıb və o, bir neçə Dağıstan xalqlarının dilində işıq üzü görür. Tədbir gedişində fəal abunəçilərə fəxri fərmanlar da təqdim edildi. Onlar eləcə də 2014-cü ilə pulsuz abunə ilə də təmin olunacaqlar. Rusiya Federasiyasının Elm və Təhsil Nazirliyi tərəfindən 2014-cü ildə dövlət yekun attestasiyası cədvəli hazırlanıb. 2013-cü ilin sentyabr ayında qüvvəyə minmiş Rusiya Federasiyasında təhsil haqda yeni qanuna əsasən dövlət yekun attestasiyası 9-cu siniflər üçün mütləq şərtdir və 9-cu sinif şagirdləri rus dili fənnindən əlavə riyaziyyat üzrə də yekun attestasiya imtahanı verməli olacaqlar. Rus dili üzrə yekun attestasiya iyun ayının 6-sına, riyaziyyat üzrə isə may ayının 31-nə müəyyən edilib. Dövlət yekun attestasiyasını bütün fənlər üzrə təkrarən vermək də mümkün olacaq. Qeyd etmək yerinə düşər ki, cari ildə vahid dövlət imtahanlarının verilməsi üzrə dəyişikliklər yeridilir və bu yenilik imtahan iştirakçılarına aid deyil. İmtahanların verilmə prosesinin təşkilində müəyyən dəyişikliklər nəzərdə tutulur. İlk növbədə auditoriyalara video kameralarla nəzarət nizamlanacaq. Bütün bu yeniliklərə münasibətdə Dərbənd rayon Sabnava kənd orta məktəbinin Azərbaycan dil və ədəbiyyatı müəllimi Elnur Hacı Əhmədovun rəyini dinləyin. Əgər şəxsən mənim fikrimə gəlsək, əgər soruşmaq istəsəniz, onda mən öz fikrimi heç gizlətmədən bildirmək istərdim ki, mən vahid dövlət imtahanına qarşıyam. Nəyə görə? 2 ildən artıq həmin o əlimizə almış sənədlə biz institutda daxil ola bilmərik. 2 ilin içində daxil oldu, olmadı. Təzədən vahid dövlət imtahanına hər hansı bir fəndən verməli oluruq. Onda biz attestatı əlimizə götürək. 2 ildən sonra bəlkə mən getdim, fərdi xidmətdən gəldim, ondan sonra daxil olmaq istəyirəm. O vaxt verim vahid dövlət imtahanına. Çünki açıq danışsa bəzi problemlər var bizim şagirdlərimiz. Demək olmaz ki, həmin
Moskva məktəbləri kimi rus dilini bilirlər. Bu, birinci dərs planının ikinci dərs planını keçsək də şagirdlərimiz rus dilini demək olmaz ki, bir o qədər dərindən yaxşı bilirlər. Müxtəlif problemlərimiz var. Çətinlik çəkirlər şagirdlər. Yəni, bu o deməkdir ki, regionlarda, milli respublikalarda, milli subyektlərdə təhsil alan şagirdlərə hər hansı bir güzəşlər yer verilməlidir? Olmalıdır, şüksüz olmalıdır. Çünki orada şərait də başqadır, rus dilində məsuliyyət yoxdur, yazıqalı bariyer var. Başqa fənlərdə şagirdlərini çətinlik çəkirlər, təhsili münasibət bir qədər dəyişir. Çünki haradasa gedib orada oxumaqdan ötürü imkan lazımdır. Odur ki, bir qədər burada da bizim problemlərimiz var. Yenə həmin vahid dövlət imtihanına qayıtsaq, çətinlik çəkirlər. Çünki gərək yaxşı oxuyasın həmin vahid dövlət imtihanı verməkdən üçün. Anji futbol komandası üçün yeni təqvim ili rəsmən fevral ayının 20-sində başlayır. Avropa Liqasının 16-da 1 finalının ilk oyununda Mahaçkala komandası Belçikanın Genk komandasının oyunçuları ilə görüşəcək. Genk Belçikanın şimal-şərqində yerləşən eyni adlı şəhərin peşəkar futbol klubudur və 4 dəfə Belçika kubokunu qazana bilir. Hörmətli dinləyicilərimiz, siz son xəbərləri dinləyirdiniz.